Sponsorlar: Herbaflora, təbiliyin və keyfiyyətin zəmanəti. Final zeytun yağlı qarğıdal yağı. Badımcan bir çox xəstəliklər zamanı müalicə və əhəmiyyətə malikdir. Bəli, düz eşitdiniz. Qədimdə badımcan dərman vasitəsi kimi istifadə olunub. Nənə və babalarımız ondan bir çox xəstəliklərin müalicəsi zamanı istifadə ediblər. Bugün Bir Bax kanalında Xalq Təbabətində badımcanın istifadə olunması yolları barədə məlumat alacaqsınız. Diqqətiniz bizdə olsun. Videomuz başlayır. Dəyərli izləyicilər, bu kimi videoların davamı üçün videomuzu bəyənməyi, şərh yazmağı və Bir Bax YouTube kanalımıza abunə olmağınızı sizdən xahiş edirik. Sizin dəstəyiniz bizim üçün çox önəmlidir. Badımcanın tərkibindəki nasunin adlı maddə xərçəng və Alzheimer xəstəliklərinin inkişafının qarşısını alır. Bunu son aparılan elmi araşdırmalar təsdiq edir. Hazırda badımcanın qanda pis xolesterolla mübarizə aparması barədə məlumat araşdırılır. Ehtimal olunur ki, bu tərəvəzin mütəmadi qəbulu xolesterolun səviyyəsinin nizamlanmasında əhəmiyyətə malikdir. Şəkərli diabet zamanı badımcan yeməyə icazə verilir. Fərqi yoxdur, bir yaxud da ikinci tip olsun. Şəkər xəstələri bu sevimli tərəvəzi cəsarətlə rasionlarına daxil edə bilərlər. Bilirik ki, şəkər xəstələrinə tərkibində şəkəri bol olan qidalardan uzaq durmaq tövsiyə edilir. Badımcanın qlikemik indeksi 15-dir. Məhz bu göstərici diabetdən əziyyət çəkənlərin ürəyini arxayınlaşdıra bilər. Tərəvəzin tərkibində B qrupu vitaminləri və faydalı minerallar var. Bunlar damarları möhkəmləndirir, sinir sistemini gücləndirir. Beləcə, diabet orqanizmə çox həsarət yetirə bilmir. Pankreatit xəstəliyinin kəskin dövrlərində xəstəyə aclıq tövsiyə edilir. Üstəlik, bəzi qidaların az-az da olsa qəbulu mütləq şəkildə dayandırılır ki, xəstəlik irəliləməsin. Badımcan isə asan həzm olunması və orqanizm tərəfindən rahat mənimsənilməsi səbəbilə qadağan olunmuşlar siyahısına düşmür. Yəni, pankreatit zamanı badımcan yemək zərərli deyil, çünki o mədaltı vəzə güc salmır. Yaxşı bişmiş badımcan qastritdən əziyyət çəkənlərin menyusunda da öz yerini tapır. Sadəcə badımcandan hazırlanan yeməklərə duz, istiot yaxud da başqa ədviyyatlar əlavə edərkən əvvəlki normanı azaltmaq lazımdır. Mütəxəssislər qastrit əleyhinə gün ərzində 200 qram badımcan yeməyi tövsiyə edirlər, amma səhər yeməyində yox, naharda və ya axşam yeməyində. Badımcanın tərkibində lif boldur. Liflərin bağırsaqlara faydası haqqında indiyədək bir çox videoda məlumat vermişik. Xüsusi olaraq onu qeyd edim ki, liflər bağırsaqların təmizlənməsində böyük rola malikdir. Badımcan həmçinin bağırsaqdakı qazları və şişkinlikləri də aradan qaldırır. Faydalı maddələrin bağırsaqlar tərəfindən mənimsənilməsinə kömək edir. Mədə xorası yaxud da bağırsaq yaraları zamanı isə badımcandan uzaq durmaq tövsiyə edilir. B qrupu vitaminləri və C vitamini ilə zəngin olan badımcan immunitet və mərkəzi sinir sistemi üçün faydalıdır. C vitamini orqanizmi müxtəlif bakteriya və viruslara qarşı möhkəmlədir. Soyuq dəymə ilə mübarizə zamanı kömək edir. Qarın boşluğunda yaranan qazların aradan qaldırılmasında badımcanın öz yeri var. Tərkibindəki liflər sayəsində bu tərəvəz mədə bağırsağın fəaliyyətini yaxşılaşdırır. Sistemin tənzimlənməsini dəstəkləyir. Qaz problemi yaşayan insanlar həftədə ən azı 4 dəfə badımcan yesələr yaxşı olar. Podaqra. Podaqranın yaranma səbəbi maddələr mübadiləsinin pozulması nəticəsində bədəndə sidik turşusunun miqdarının artmasıdır. Bu isə sonradan damarların soyuqlamasına, kəskin ağrılara gətirib çıxarır. Podaqra zamanı ciddi pəhrizə riayət edilməlidir. Məsələn, podaqradan əziyyət çəkənlər ətdən uzaq durmalı, bacardıqca çox badımcan yeməlidirlər. Badımcan maddələr mübadiləsini tənzimləyir, uraq duzlarının orqanizmdən çıxarılmasını təmin edir. Yoğun bağırsaq xəstəliyi sayılan kolit də ciddi pəhriz tələb edir. Xüsusilə qızardılmış və emal edilmiş qidalar, acı ədviyyatlar menyudan kənarlaşdırılmalıdır. Amma suda bişmiş badımcan kolit zamanı tövsiyə edilən qidalar siyahısındadır. Ümumiyyətlə, kolit elə xəstəlikdir ki, onu öz başına müalicə etmək olmaz. Çünki ən birinci patologiyanın səbəbi müəyyən edilməlidir. Buna görə də yaxşı olar ki, əvvəlcə həkimə müraciət edəsiniz.
Badımcan şiş əleyhinə əla vasitədir. Tərəvəzin xəstə hüceyrələrə təsiri hazırda alimlər tərəfindən öyrənilir. Tərkibindəki antioksidantlar sayəsində badımcan hüceyrələrin genetik tərkibinin qoruyucusuna çevrilir. Belə ki, hüceyrə mutasiyanın qarşısını alır. Xərçəngli hüceyrələrin sağlam hüceyrələrə mənfi təsir göstərməsinə mane olur. Onkoloji xəstəliklərdən əziyyət çəkənlər badımcan yedikcə xəstəliyin inkişafı ləngiyir. Siqaret çəkənlər də orqanizmlərinin qayğısına badımcanla qala bilərlər. Tərəvəz siqaretin orqanizmə vurduğu zərərlərin həcmini azaldır. Siqareti təqitmək istəyənlər hər hansı dərman vasitələrindən istifadə etmədən, sadəcə badımcanın kömək ilə məqsədlərinə nail ola bilərlər. Bayaq da qeyd etdim. Badımcan həzm olunarkən mədə bağırsağa güc salmır. Bu, qaraciyərə də aiddir. Ağır həzm olunan qidalar əvəzinə badımcan yemək qaraciyərin işini azaldır. Beləcə orqan dincələ bilir. Tərəvəzin tərkibindəki kobalt qaraciyər hüceyrələrinin bərpasına xidmət edir. Qaraciyər xəstəliklərinin profilaktikası zamanı faydalı olan badımcan ürək damar problemlərində də orqanizmin köməyinə çatır. Qanda pis xolesterolun səviyyəsini aşağı salır, damarların divarlarını möhkəmləndirir, damar divarlarında yığılan yağları yox edir, tərkibindəki maqneziyum və kalium isə ürəyin fəaliyyətini normaya salır. Qədimdən badımcan babasilin müalicəsində istifadə olunub. Bağırsaqların elastikliyini dəstəkləyən, onları yumuşaldan badımcan babasil səbəbilə yaranan ağrıları da azaldır. Aşağı kaloriya malik olan badımcan, bədən quruluşunun qeydinə qalan qadınlar üçün əsl tapıntıdır. Düzgün bişirilmiş tərəvəz maddələr mübadiləsini sürətləndirir və arıqlamağa kömək edir. Badımcanın kişi orqanizminə də faydası çoxdur. Hələ qədim zamanlarda inanırdılar ki, badımcan kişilərin gücünü artırır. Qırmızı istiyol, zəncəfil və pomidor əlavə edilmiş badımcan kürüsü qədim təbabətdə geniş istifadə edilib. Badımcanın zərərləri və əks göstərişləri. Xroniki xəstəliklərlə ömür yoldaşı olan insanlar badımcanın qəbulunda biraz daha ehtiyatlı olmalıdır. Bəzi hallarda isə rasyonda badımcanın miqdarı azaldılmalıdır. Yoğun bağırsağın soyuq dəyməsi zamanı, öd küsəsinin soyuq dəyməsi zamanı, dəmir çatışmazlığı səbəbilə yaranan anemiya zamanı, öd daşı olarsa, badımcana qarşı allergiya varsa və artrit zamanı. Badımcanı nə kal vaxtı, nə də tam yetişmiş halda yiyin. Çalışın ki, əsl vaxtında süfrənizin bəzəyi olsun. Faydasını daha çox görmək istəyirsinizsə, çalışın ki, hər şeyi öz mövsümündə yiyəsiniz, eləcə də badımcana. Belə dostlar, bugünlük də Bir Bax kanalından bu qədər. Bu kimi videoların davamı üçün videomuzu bəyənməyi, paylaşmağı və Bir Bax YouTube kanalımıza abunə olmağı unutmayın. Növbəti videolarda görüşənə dək, hələlik.